Almanya kansleri Angela Merkel ev karantinine alınır. Bunu Almanya Nazirlər Kabinetinin rəsmi nümayəndəsi Stefan Zaybert deyib. Zaybert bildirib, bugün mətbuat qarşısında çıxışından sonra kanslerə bildirilib ki, cümə günü onunla təmasda olan həkimin koronavirus testinin cavabı müsbət çıxıb. Onun sözlərinə görə kansler təcili olaraq ev karantininə yollanmağı qərar alıb. Rəsmi nümayəndə əlavə edib ki, Merkel öz xidməti vəzifələrini evdən həyata keçirəcək.